sizi salamlayırıq. Biz sizin belə deyə, məktəbinizdə bir müddət bundan əvvəl olmuşduq və məktəb öz əlaçı və idmançı şagirdlərini bizə vermişdi. Onların içində sən də varsan. Təbrik edirik, uğurların bol olsun. Biz səni yaxından tanıyırıq. Sən də özünü təqdim elə, səni izləyən digər sinif yoldaşların, məktəb yoldaşların və səni tanımayan bütün şagirdlər, müəllimlər də səni yaxından tanısınlar. Baxşəliyev Turqay Eminoğlu, Bərdə şəhər, 3 ay tam orta məktəb, 6-cı sinif şagirdi. Turqay, böyüyəndə hansı peşəni sahibi olmaq istəyirsən? İdman sahəsində. İdman sahəsində. Biz qonaq olduq sizə və sənin diplomlarınla, fəxri fərmanlarınla, medalınla tanış olduq. Hansı idmanla bir ilə məşğul olursan? Şahmat, spor və spor. Şahmatda tutduğun yerlərdə diplomlar, düzdürmü? O diplomların hansın, harada qazanmışsan? Onlar haqqında bizə ətraflı məlumat verə bilərsən? Çoxunu mərkəz arası yarışda qazanmışam və bəzilərdə gəlmişlər və yarış keçmişlər və ya mərkəbin özü öz uşaqlar arasında yarış keçirdən də qazanmışam. Öz məktəbin arası və digər məktəblər arası yarışlarda yer tutmuşsan. Çox gözəl, təbrik edirik. İdmanda sənin aliyyətlərini gördük. Bəs dərslərində necəsən? Yaxşı və əlaçıyam. Əlaçı şagirdsən, çox gözəl. Hansı fənlər daha çox üstünlük verirsən, çox sevirsən? Mən tarix, Azərbaycan dil və coğrafiyaya əsasdır. Bəs hansı müəllimlə? Fatma müəllim tarix müəllimidir. Dürdanə müəllim Azərbaycan dil, coğrafiya müəllimsə Gülnara müəllim. Bəs bu diplomlarını sənə qazandıran, belə deyək, müəllimin hansı müəllim olub idman müəllim? Əbülfət müəllim olub. Əbülfət müəllim. Buradan Əbülfət müəllimə nə demək istəyirsən bizim kamerə qarşısında? Çox təşəkkür edirəm, mən öyrətdiyimə görə. Biz də Əbülfət müəllimə və onun timsalında bütün müəllimlərə çox sağ ol deyirik, çox təşəkkürümüzü bildiririk. Turqay, həyatda hər kəsin bir idealı olur, böyüyəndə ona oxşamaq istədiyi bir insan olur. Sənin həyatda idealın kimdir? Ronaldo. Futbolçu Ronaldo, çox gözəl. Futbolla da məşğul olursan? Bəli. Bəs məktəbdən gəldikdən sonra asudə vaxtlarında, boş vaxtlarında nə işlə məşğul olursan? Kitab oxuyuram və bəzən də topla oynayıram. Kitab, dərs kitabları oxuyursan, yoxsa ədəbiyyat? Bədii ədəbiyyat oxuyursan. Hansı əsərləri oxumursan? Məsələn, Jack Templet kitabını oxumuşam, Tom Darling Dağması. Tamamilə oxuyub bitirmişsən də yəqin ki, o əsərləri. Bəli. Çox gözəl. Biz də öz redaksiyamız adından Bərdə şəhəri Tüsahir Tam Orta Məktəbin qabaqcı şagirdi Baxşəliyev Turqay Eminoğlu bizim fəxri fərmanımızla təltif olunursan. Buyur, təbrik edirik səni, uğurların bərabər olsun inşallah. İnşallah, belə deyək, böyüyəndə arzuladığın peşəyə də sahib olarsan və biz də gəlib səni də belə bir idman müəllimi kimi də veriliş hazırlayarıq səni mənim çəkərik. Bir daha təbrik edirik, uğurların bol olsun. Sağ ol. Sağ ol. Əvvəla biz səni salamlayırıq, Murad. Biz bir müddət öncə sizin məktəbinizdə olmuşduq. Məktəb öz, belə deyək, öz yaxşı oxuyan qabaqcı şagirdlərinin adlarını bizə vermişdi. Onların içində sən də varsan, təbrik edirik. Uğurların daha da bol olsun inşallah. Biz səni yaxından tanıyırıq, sənin haqqında məlumatlar bizdə var. Sən də özünü təqdim elə, öz haqqında məlumat ver. Səni izləyən sinif yoldaşların, məktəb yoldaşların və səni tanımayan digər valideynlər, müəllimlər, şagirdlər də yaxından tanısınlar. Mən Nura Hüseyni Elşən qızı, Bərdə 3 nömrəli məktəbin 6-cı sinif şagirdim. Çox gözəl, 6-cı sinifdə oxuyursan Nura. Bəli. Sənin böyüyəndə hansı peşəni sahib olmaq istəyirsən? Hələ qədər verməmişsən. İnşallah belə deyək, böyük gözəl bir peşə seçərsən özünə və o belə deyək, yolla irəliləyərsən və öz məqsədinə nail olarsan inşallah. Bəs dərslərində necəsən Nuray məktəbdə? Dərslərində çox yaxşı. Çox yaxşı. Nailiyyətlərim var. Nailiyyətlərin haqqında bizə danışa bilərsən. Burada sənin fərqli fərmanların, tərifnamələrin var bizdə. İnşallah onları da təqdim edəcəm hamısı sənə. Sən amma belə deyək, öz nailiyyətlərin haqqında ətraflı məlumat ver bizə. Mən uşaq vaxtı hər zaman sınaqlara gedirdim. Hər zaman da birinci, ikinci yerlərə çıxırdım. Həmişə gətirdim. Dördüncü sinifdə də Bərdədə birinci yerə çıxdım. Orada diplomum var.
çok birinci yerim oldu. Üçüncü, beşinci sinifde ikinci yerim oldu. Bu yaxınlarda da ikinci yerim olmuşdu. Hamısı var. Çok güzel. Biz burada Avazda sənin tərifnaməyə baxdıq. Bərdə rayonu 3 nömrəli tam orta məktəbin 4-cü sinif şagirdi Nuraysiyonlu imtihanda fərqləndiyinə görə tərifnamə almışsan. Sonra burada yaxşı əxlaqına, çalışqanlığına, mehribancılığına, valideynin gözünə çıraq olacağına inandığımıza görə Ümid Çırağı media mükafatına layiq görülmüşsən. Və sənin nailiyyətlərin çoxdur. 3 sarı tam orta məktəbin 3-cü sinifdə də imtihanda fərqlənmə ilə bitirmişsən. Təbrik edirik. Burada yenə sənin fərqlənmə ilə, imtihanda fərqlənmə ilə diplomların var və s. və ilaqır. İnşallah bunların hamısını da çəkib yayımlayacaq verilişimizdən sonra. Bəs məktəbdə ən sevdiyin dərslər hansıdır? Hansı dərslər daha çox maraq göstərirsən? Dərslərin hansı? Sevdiyim dərslərin hansı müəllimdir? Eyni də diqqət. Bəs belə deyək, hansı müəllimə daha çox yaxınsan, hansı müəlliməni ən çox istəyirsən məktəbdə? Müəllimlərlə problem olduğum olmayıb, hamısını da çox istəyirəm. Mənim üçün hansı bir dəyərdir. Çox gözəl. Burada sənin bax bu qədər belə deyək, tərifnamələrin, fərqli fərmanların var. Daha da bol olsun inşallah. Bəs bu nailiyyətlərində belə deyək, məsələn, mən sənlə sinif yoldaşıyam, mənim belə deyək, dərslərimdə zəifəm. O, həmin uşaqlara nə tövsiyə edərdin, nə məsləhətin görərdin ki, sənin kimi belə deyək, savadlı və istedadlı şagird olmaları üçün? Hamı da mənim kimi eynidir, sadəcə tənbəllik edirlər. Uşaqlara məsləhət görürəm ki, dərslərdən yayılmasınlar, çünki onlar özləri üçün xeyir görür. Məsələn, mən dərslərimi oxudum öz aləmə. Qürurlandırıram. Onlar da dərslərini oxusunlar. Mənim kim olmaq istəyən olur, olmayan da öz yolunda gedir. Mən də istəyirəm ki, bütün uşaqlar daha yaxşı olsun, daha da ailələrini fəxrləndirsin. İstəyən daha çox kitab oxusun, bədii kitablar, xarici əsərlər, dərslərinə daha çox maraq, diqqət göstərsin, sosial şəbəkələrdən, internetdən uzaq dursun. Çox gözəl vurğuladın şagirdlərə məsləhətini. İnşallah səni izləyən şagirdlər də sənin məsləhətlərinə qulaq asarlar və sənin kimi bu nailiyyətli şagird, nümunəvi şagird olanlar öz atalarına, analarına, öz müəllimlərinə layiqli bir övlad olanlar, öz vətənimizə layiqli bir övlad olanlar. Nuray, hər kəsin həyatında belə deyək, bir idealı olur, böyüyəndə onu oxşamaq istəyir. Bəs sənin həyat idealın kimdir? Böyüyəndə kim kimi olmaq istəyirsən? Ən çox istədiyim həyatımda dəyər verdiyim atamı oxşamaq istəyirəm. Onun kimi istəyirəm bütün dünya, təkcə Azərbaycan bütün dünya məni tanısın. Şərəfli bir peşə seçim ki, hamı məni çox istəsin, məni tanısın. Çox gözəl. Atan haqqında məlumat verə bilərsən bizə? Atam sahib o, Elşəm Hüseynov, sahib oğlu. Bərdədə Dekabank şirkətində hüquqşünasdır, baş mühasibdir, vəkildir. Mən əvvəllər vəkil olmaq istəyirdim, sonra çəkildim, bilmirəm səbəbini. Hər bir peşəni çox istəyirəm, hər dəfə bir peşə olmaq istəyirəm, amma ən çox atam ideal nümunə götürürəm ki, onu almışam. Hə, çox gözəl. İnşallah sənin peşə seçimində də öz atanın da sənə köməyi olar və sən də dediyim kimi, bayaq da vurguladığım kimi gözəl bir peşəyə, gözəl bir sənədə yiyələnərsən və vətəninə, ailənə bir layaqlı övlad olarsan. İnşallah buna biz də inanırıq. Biz də öz Çağdaş Təhsil Redaksiyamız adından Bərdə Şəhəri Küsali Tam Orta Məktəbin qabaqcıl və nümunəvi şagirdi Hüseyinli Nuray Elşən qızı. Sən bizim Çağdaş Təhsil Jurnalı tərəfindən fərqli fərmanla tətif olunursan, bu sənin İnşallah axırıncı yox, axarıncı uğurun olsun. Bir daha təbrik edirik səni. Bəs təbrik edirik səni və inşallah gələcəkdə hansısa peşənin sahibi olduqda biz yenə də gəlib çəkiliş apararıq səndən, müsahibə götürərik. Biz sənə çox sağ ol deyirik. Uğurların daha da bol olsun inşallah. Bəs sən bizim redaksiyaya, bizim redaksiyanın işçilərinə nə demək istəyirsən burdan? Onlar üçün çox təşəkkür edirəm, mənim diplomu gördülər, verdilər. O, yaxşı ki, bu imtihanları təşkil edirlər, uşaqları bir üzə verirlər, uşaqlardakı o içlərindəki ideallığı göstərirlər, bacarığı çıxardırlar. Təşəkkür edirəm işçilərinizə, hamınıza. Məni bugün bütün Azərbaycan tanıyacaq. O, bir uşaqlarda əgər
istəyirsinizsə də, yəni daha çox imtahanlar olar. Həm belə öz şeyini inşallah hamı da sənə baxıb nümunə götürər və sənin kimi istedadlı şagird olar. Bir daha səni təbrik edirik. Çox sağ ol deyirik. Uğurların daha da olsun inşallah. Çox gözəl, gözəl balam. Biz Sağdaş Təhsil Redaksiyası olaraq Bakı şəhərindən bir il bundan əvvəl sizin rayonunuzda, sizin məktəbinizdə olduq. Məktəbinizdə olduğunuz müddətdə qabaqsız şagirdlərin, əlaçıların, şeir deyənlərin, şeir yazanların, qabaqsız müəllimlərin adlarını götürdük. Və o cümlədən prezident təqaüdçüləri, o cümlədən ali məktəbə qəbul olan şagirdlərin adları başqa məktəblərdən və sizin məktəbinizdən də götürmüşdük. Və o cümlədən də sizin adınız Məmmədova Aynişan Kənan qızı Yevlax rayon Balçıq kənd tam orta məktəbin qabaqçı şagirdin. Sizin adınız Çağdaş Təhsil qəzetinin xüsusi buraxılışı olan Çağdaş Təhsil jurnalında çıxıbdır. Bir daha təbrik edirik. Arzu edirik ki, inşallah sizin adınız Çağdaş Təhsil qəzetinin də xüsusi buraxılışında jurnalda deyil. İnşallah Azərbaycan ensiklopediyasına düşsün, Azərbaycan dünya kitabına düşsün. Bir daha təbrik edirik. Gələcək həyatınızda, gələcək təhsilinizdə uğurlar arzu edirik. İndi əgər bizə nəsə sözünüz varsa, müəllimlərinizə, valideynlərinizə nəsə sözünüz varsa deyə bilərsiniz. Tənə müəllimə təşəkkür edirəm. O da mənə çox yaxşı dərs öyrədir. Bir də Xosən müəllimimizə, o da direktordur, çox təşəkkür. İnşallah gələcəkdə əgər daha yaxşı oxusan, daha yaxşı inşallah dərslərinə yaxşı oxusan, biz də öz adımızdan, qəzetimizə, redaksiya adımızdan inşallah sənin adına fəxrman verəcəyik. Biz də inşallah verişlərə gələcəyik. Allahın izniylə. Gələcəkdə böyüyəndə hansı peşən sahib olmaq istəyirsən? Həkim. Həkim olmaq istəyirsən? Çox gözəl. Həyatda idealın kimdir? Kim oxşamaq istəyirsən? Atama, anama. Atana, anana oxşamaq istəyirsən? Hə, çox gözəl. Atanın adı nədir? Kənan, Məmmədov Kənan. Nə işlə məşğul? Aqronomdur. Və anan nə işlə məşğuldur? Mənim ingilis dilim. Atam nəsədir ananın? Ananın adı nədir? Üsalə. Üsalə. Bəs neçə qardaş bacısınız? Bir dənə bacım var. Adı nədir bacının? Aytəc. Aytəc. Yaxşı, müəllimlərinə bizə nə söz verirsən? Gələcəkdə necə oxuyacaqsan? Gələcəkdə yaxşı oxuyacaq. Oldu gözəl bala. Sənə dərslərində, gələcək həyatında uğurlar arzu edirəm. İnşallah təhsilində yeni nailiyyətlərin olsun. Bir daha təbrik edirəm. Təşəkkür.